800 ildir ki, sirri açılmayan İblisin Bibliyası. Bir gecədə yazıldığı iddia edilən bu kitab haqqında əsrlərdir ki, əfsanələr dolaşır. Rəvayətə görə 13-cü əsrdə Bohemiya krallığının, yəni indiki Çexiyanın monastırlarının birində yaşayan Herman adlı rahib kilsə andını pozduğuna görə ölüm cəzasına məhkum edilir. O günahsız olduğunu sübut etmək üçün bir gecəyə İncilin məzmunundan bəhs edən kitab yazacağına söz verir. Lakin həmin gecə kitabı bitirə bilməyəcəyini anlayır. O, ağlayaraq Tanrıdan deyil, İblisdən yardım istəyir. Əfsanəyə görə İblis ona kitab yazmağa kömək edəcəyini deyir. Qarşılığında isə şərtlərini sadalayır. Rahib ruhunu İblisə satmalı, xoş niyyət olduğunu yazmalı və rəsmini çəkməli idi. Rahib kitabı keşişlərə təqdim etdikdən sonra ölüm cəzasından qurtulur. 1477-ci ildə maddi çətinliklə üzləşən monastır kitabı satmalı olur. Müqəddəs Roma İmperatoru 2. Rudolf 1594-cü ildə kitabı alsa da, bir müddət sonra uğursuzluq gətirdiyini düşünərək kitabı qaytarır. 1618-1648-ci illərdə Avropanı bürüyən 30 illik müharibə zamanı İsveç ordusu kitabı qənimət kimi Stockholm'a, Kral kitabxanasına aparır. 1697-ci il mayın 7-sində kitabxanada baş verən yanğın zamanı baş kitabxanaçı işçilərə qiymətli əsərləri xilas etməyə əmr edir. İşçilər bu ağır əlyazmanı yanğından qurtarmaq üçün pəncərədən atmalı olurlar. Deyilənlərə görə, bu zaman kitabın ona dəy vərəqi havaya sovrulur. Yanğından 370 il sonra, 2007-ci ilin sentyabrında kitab Praqaya gətirilir və 2008-ci ilin yanvarına dək Çexiya Milli Kitabxanasında nümayiş olunur. Bu dövrdə mütəxəssis Zdenek Uhlir kitabla bağlı tədqiqat aparır. Kitabın Çexiyanın Podlajitsa şəhərində yerləşən kilsədə yazıldığı təsdiqlənir. Lakin Zdenek Uhlir iddia edir ki, rahib bu kitabı bir gecədə deyil, azı 10-12 il ərzində, fasilə vermədən qələmə alıb. Tədqiqatçı kitabın vaxtı ilə 640 səhifədən ibarət olduğunu, lakin günümüzə 624 səhifəsinə çatdığını deyir. Çəkisi 74,8 kq, qalınlığı 22, eni 50, uzunluğu isə 92 cm-dir. Əlyazmalar üçün azı 160 heyvanın dərisindən istifadə edilib. Dəridən hazırlanan üz qabığı bəzəkli metallarla çərçivələnib. Təxminən 290-cı səhifədə iblis fiquru çəkilib. Bu qəribə məxluqun qırmızı buynuzları və qoşa dili var. Buna görə də kitab xalq arasında İblisin Bibliyası adlandırılır. Alimlər isə kitabı Codex Gigas, yəni nəhəng kodeks adlandırırlar. İblisin rəsmi ilə üzbəüz səhifədə cənnət sarayı təsvir edilib. Kitabda Bibliyanın latın dilindəki mətni, Sevilyalı İsidorun etimologiyası, Praqalı Kozmanın Bohemiya salnaməsi, Yosif Flavinin Yahudi müharibəsi əsərləri. Əhd-i Ətik və Əhd-i Cədid dualar və dini bayramlardan bəhs edilir. Əlyazmanın 5 səhifəsində isə rahibin günah və etirafları yer alır. O günahını ətraflı izah edir və bağışlanması üçün yalvarır. Kitab rəngli illüstrasiya, miniatür və naxışlarla bəzədilib. Alimlər xəttatlıq üslubuna görə kitabı bir rahibin yazdığını düşünürlər. Çünki yazı üslubunda əvvəldən sona dək heç bir dəyişiklik yoxdur. İblisin Bibliyası Berlin və New Yorkda bir sıra sərgilərdə nümayiş olunub. Hazırda isə Stockholmda İsveç Milli Kitabxanasında saxlanılır.